kim olduğunu, ortaya çıxardacağıq. Mən buradan qurban müəllim söz mənə vermişkən sizə bir dəfəni məhkəmə ifadəsində işgəncədən 8 dənə işgəncə vaxtı, 8 dənə ayağına mismar vurubdu. Həmin şəxsin ifadəsini oxumaq istəyirəm, imkan verirsiniz. Xəllov Elvin 190 nömrəli hərbi hissədəndir. Mayın 5-də tağım komandiri aparıblar. Hərbi hissə komandiri Vüsal Ələskərov tərəfindən. Sizin komandiriniz olubdur. Yox, deyən Vakfin komandiri olub. Vüsal Ələskərov. Döyüş işgəncə edirdi. Vüsal Ələskərov. Xəllov Elvini. Gözü bağlı apardılar Marquşavana. Eyni qaydada işgəncə etdilər. Yəni ağır işgəncələr, mən onun hamısını saymıram. Bunların hamısına eyni işgəncələr veriblər. Toka veriblər. Ver deyə muğanı üzünə qoyublar. Deyir ki, yalandı, yenə toka, yalandı dedikcə toka verilmişlər, yenə toka verdilər. Kimsə, kimsəni silahla vurublar. Orada vurdular, dedilər ki, bax, səni də belə vuracağıq. Bunu məhkəmədə yazmışlar, Xəllov Elvinin yanında olubdu. Dedilər, səni də belə vuracaq. Nə deyirik de? Deməyib, deyib ki, ölürəm, şərəflə ölüm. Məhkəmədə verdiyi ifadədir, öldürürsünüz, öldürün, şərəflə ölüm. Sonra Mingəçevirə aparırlar. Bir el işgəncə keçirdəndən sonra demeyibdir, bax bu olan Xəllov Elvin 190 nömrəlində. Mingəçevirə orada da işgəncə yediblər. Ayağıma mismarla deşdək yetdilər. Qangır, ayağım qangırıyla olacağından qorxub aparırlar qospitala. 11 aydır içəridə 331-2 maddəsi ilə deri oldum. 11 ay içəridə yatırdırlar. Korps komandiri bizə dedi ki, siz cəhənnəm oduda yanacaqsınız. Yəni, Hikmət Həsənov. Ocaq verdiyi vuruşlarını da deyir, burada bir deyə muğandir, üzə məcbur olduğuzdur. Hamısı bəraət alıb çıxıbdır. Bunu demək istəyirəm ki, istintakda deyir, verdiyim ifadəni təsdiq edirəm. Bu işgəncə edənləri qanun qarşısında cavab versinlər istəyirəm. 8 yerdən deyir, ayağıma mismar vurdular. Yəni, bu işgəncənin hələ təzə bir növüdür. Nə deyiriksə, onu deməlisən. Mən qurban müəllim, dünənləri heç Raminin kətçimizdir, mən dəfələ onu dinləmişəm, səsini eşitmirdim, ancaq nə danışdığımı bilirdim. 2 gün idi ki, mən nə etdiyimi sizə deyim ki, bircə dəqiqə, 10 dəqiqə müddət yuxu yatmamışam dünən gecədə. Bilirsən, ondan bir gün qabaq mənim oğlumun dostunun dedim ki, niyə demirsiniz, sizi ayın 5-də aparıblar, 8 nəfəri birdən. Sürücü uşaqlar, oğlumun hərbiçi yoldaşlarını. Qurban müəllim, indi ona çıxıb danışacaq nəyin üstündə? Bir gün oradan hər şeyi silib çıxardılar. Bax, məhkəmədə verilən ifadələrdə hər şey var. Allah verdiyi anarın 2-3 ay ona qabaq toyu olmuşdu. Bunları yığdıqlar, may ayında yığdılar. Martda olubdu deyən bilmirəm toyu, yoxsa apreldə. Yəni, 1-2 ay vaxtın səhv deyərəm. Toyda iştirak eləmişik. O toya erməni gətirmişsən. Təsəvvür edin, 3 qardaşı birdən aparmışdılar. İndi onun qardaşının biri çıxıb danışacaq bu 2 gün içində. Bəlkə də 3-ü də çıxdı. Nə qədər işgəncə dirilə deşirlər, nə qədər işgəncə ediklərsə, qardaşın bir ofisinizdə durdu ki, qardaş qardaşı öldürülmüş ki, hə, erməni mənə pul verir, toyuma gəlibdir, mən də pul sağa vermişəm. Qardaş qardaşın üzrə dururmuş? Bəli, qardaş qardaşın görün işgəncəni nə cür veriblərsə, Allah verdiyib anar, Allah verdiyib Rusifin özündən böyük qardaşı üzrə durub öldürülmüş. Sizə deyim ki, 10 gün komada qalıb Allah verdiyib Rusifin. Milləti belə sandırırlar, hə? Anar, səni bunları öldürməsə, Allah verdiyib anar qardaşın, səni bunları öldürməsə, çıxanda mən səni öldürəcəm. Dedilər, çıxandan sonra dedi ki, biraz arada müfahisə olubdu, dalaşmaq istəyir, deyirdi ki, nəyiniyim, öldürürlər məni, görmürsən, dirilə deyirlər, nəfəs almaqdan ötürü deyirdim. Yəni, biraz bunlar işgəncə mənə uzaqlaşsın, nəfəs almaqdan ötürü. Paşa düşmənim, özür istəyirəm, Valdə xanım, dediniz, dirilə deyirlər? Bəli, bəli, dirilə deyişmişmişlər qıçasını. Bəli. Deyir ki, onun dizi qapağını dirilə deyişmişmişlər. Deyir ki, içəridə onu o qədər üzünə durubdu ki, qardaşının, hə, bana pul verməni gətirib sağa vermişə, toya yazılmışdır. İndi haradadır o uşaq, o treylə ayağı deşilən haradadır? İşitmədim sizi. Treylə ayağı deşilən adam haradadır indi? İçəriddədir. Həbs olunub? Yox, bir əsr saxladılar başqa şey işlə, bundan tamam uzaqlaşdırdılar. Bu işgəncələrdən onu uzaqlaşdırdılar. Tamam, güya ki, silah söhbəti, o vaxt silah uğurlu söhbəti olubdu, onu da işgəncəyilə yalanına məcbur bu işi düzüb qoşmaqda ötürü. Qabaqca 2 ay ondan qabaq
bir neçə uşağı elə işgəncə edibinizdə qoyub görürlər, alınıbdı, başlar bu işi başlayıblar. Siz biz işgəncəyle pul yığacaq çoxlu. Qurban müəllim, həmin toy söhbətinə görə bizim kəndin 8 dənə hərbisini aparıb. Nə tər aparmaq? Məsələn, o Rusifin ifadəsi var, da deyir ki, komandir məni çağırdı. Hə, komandir, dedi ki, toy. Dedim, valla komandir, evdən təzə gəlmişəm. Hətta dedim ki, valla komandir, məndə mandal uşaqlar yoxdur, mən evdən təzə gəlmişəm. Heç bilmirlər ki, nə haqqı, heç kəs bilmir burada nə haqqısa baş verir. Deyir ki, Alaverdiyev soyun. Həmin o ana Alaverdiyev, Nəriman Alaverdiyev Rusif alıb, 3 qardaş aparmışdılar. O ana nə günlərə qalırdı ki, təsəvvür edin, mən oğlu öldürülmüş, ana ona təskinlik verirdim. Yıxınırdı, ölürdü, dirilirdi. Ve dünən Ramin danışırsın. Onun qurban bəlim, anası hələ də yer xəstəsidir. Bunlar bütün bu yığılan 1700, 2000'e yaxın hərbiçinin ailələri də məhv olubdur. Nəinki bir nəfər oğlu, bütün ailəni məhv ediblər. Baxın, mən bayaq sizə dedim. Dünən mən soruşdum ki, həmin hərbiçi yoldaşından oğlumu. Soruşdum ki, sən ayın 5-də sizi gətirirlər ora. Amma mənim elçinimi ayın 3-ü günü yoxdan sonra aparıblar. 5-nin gecəsi ölüb, artıq salamat çıxmayıb. Sən öz də 5-i gün orada salamat olduğunu görüblər. Niyə mənlə gizlədirsən? Nə var ola bilər ki, sən elçinin səsini eşitməyəsən? Dedi, eşitdim, valda xala, eşitdim. Dedim, nətər? 2 gündür, 2 sutqadır, mən 10 dəqiqə yuxu yatmamışam. Dünən ona görə elə dayana bilmirdim. Dedi, yemək qovlar qabağına. 5-i gün axşam üstü. Deyir, tüpürüm sizin yeməyinizə də, sizə də. Tüpürüm sizin şərəfinizə. Deyəndə deyir, valda xala, nə tər vurdularsa, tapıltı gəldi, bir dənə səs eşitdim. Oy Allah, öldüm. Və salam, deyir, götürün bunu. Ondan sonra mənim oğlumun onunla ölümü, sonra ayıldım işgəncəliklə deyənmərəm, səhərə sağ çıxmayıbdım. Baxın, səbirli olun, səbirli olun. Yatanda oyatmağa and olsun Allah'a qıymadığım balamı. Bütün həyatımın mənası. Mənim hal-hazırda istəmirəm, həyatımın bura aidiyyatı yoxdur. And olsun mən yaşamıram. Bilirsiniz nə deyirəm qurban müəllim? Görəsən bu mehribanın, mən nə xanım demirəm, nə prezident isə prezident demirəm. İnsan olaraq deyirəm. Hər bir kəs insandır, hamımızın canı ətdir, qandır, ürəkdir. Vəzifənin bura aidiyyatı yoxdur, pulun bura aidiyyatı yoxdur. 3 övladı var. İlhamın 3 övladı var. Biri atadır, biri anadır. 3 ildir göz yaşı tökə tökə. Əvvəl inanırsınız ki, heç kəs tanımırdım. Deyirəm, mən 21 yaşına qədər. O uşağı da bunlar öldürdüm. Qurban müəllim, mən o uşağa baxa bir qədər baxmışdımsa, öz də dedim, öyle son uşaq da sizin üstünüzə qalacaq. Təsirə bir evlilə düşün, təsirə düşün. O uşaqlarla heç şeylərdə olmadığı kimi. Kürəyi lay götürəndə kürəyi yerdə qalıb dərisi. Həmin xəstə qızın. Baxılmayıbdır. Mən şok vəziyyətdə düşmüşəm. Elçinimi öldürüləndə balaları ölsün bunların. Uşağın kürəyi qıpqırmızı ət qalmışdı. Qurban müəllim, aynan o uşaq zar zar zarıyıbdır. Mənim bana yaşatdıqlarını onlara deyirəm. Mehriban İlham bir insansınız. Həm də ailəvi bütün prezident olaraq. Biri prezident, biri vitsə prezident. Ailəlikcə bütün həndəvərinizi bax belə zəncirvarı dolamışsınız. Bu dünyadan heç heç nə aparmayacaq. Mən də öləcəm, siz də öləsiniz. Mən öləcəm, oğlumun yolunda öləcəm. Siz lənət aparasınız. Bu həqiqəti açın. Bu haqqı çıxardın ortaya. Bu zuluma son qoyun. Son qoyun bu zuluma. Sizə bir elə dəlil subut danışırıq, bir belə hərbiçilər çıxır. 3 ildir, inanın qurban müəllim, mən bir də heç kəs tanımırdım. Kimisi bir kişi, bir kadın idi, bir kişi idi. Ona yalvardım kömək edeyim, buna yalvardım kömək edeyim. Dedi, nədir jurnalist axtarırdım, səsimi çatdırmağa, telegram alacaq gördüm, heç kəs səs verir, hamı qaçır. Məni 2 saat danışdırdılar. Ancaq nə danışırdım? Mehriban xanım, anasam, elə ağlayıram, elə ağlayıram, elə yalvarıram, elə yalvarıram. Gördüm çölə çıxanda deyirlər, masu verdilər, sakitləşdilər, dərman verdilər. Gördüm bir-birinə deyir ki, görəm bu mehribanla başqa ailədən tanımırlar. Bir-birilərinə deyirlər, mən onu büyündə Allahıma and olsun, balamın adını tanımıram kimdir. Dedi, dedim, xeyr, mən kimi tanıyırdım ki. Bəs 3 ildir, 1-6 ay çıxıram öldü, 4 ilə az qalıbdır. Mən o hansı bir ola bilər ki, bir qapını döyməmiş olam. Nə qədər sizə mən, prezident aparatın qabanda var gücüm, səsimlə çıxırmışam, cavab ver bana. Bütün o jurnalistlər, Kanal 13 olsun, Azad TV,
azad söz olsun. Hamısına, yani biraz o dürüstçüyündü, biraz özümü ele alabilmirəm. Mən sizə yalvardım, tanımırdım, xahiş elədim. Sonralar dedim, xahiş elədim, baxdım, gördüm insanlıqdan heç bu, heç bu aparatda, prezident aparatda oturan o, məsul şəxslər var. Heç bunların insanlıqda adı yox imiş ki. Heç bunlar insanda ölmüşdür. Bu qədər faciə göz yummaq nə deməkdir? Bütün ailələr 1700, 1800 deyim, 1800 hərbiçinin həyatını məhv eləmişsiniz. Öldürdüyünüz, öldürtmüşsünüz. Öldürmədiyini mənəvi cəhətdə şikayət eləmişsiniz. Və ya da fiziki cəhətdə şikayət eləmişsiniz. Ailələrinə nəzər salın qurban müəllim, soruşun onların ailələrinə vəziyyət, analar nə vəziyyət? Darıxmayın, biz birazdan onların ailələrində, həyat yoldaşlarında, öldürülənlərində, yaralananlarında, şəhid olanlarında, həbs olunanlarında, ailə yoldaşlarım, uşaqların çıxacaq efirlərə, nənələrin, babaların, qonşuların bu millət nə baş verdiyini bilməlidir. Siz icazə verin, Gülnaz xanım bugün bizim ilk dəfə efirimizə çıxıbdı. Namiq bəy, nəsə sözünüz var, buyurun. Namiq bəy, əlin tutub kameranın qabağıdan, bir dəqiqə Namiq bəy dinləyə, deyəsən vacib sözü var. Qurban bəy, bu Valdə xanım toy mərasimindən danışdı. Bəli, o toy mərasimi biz orada həbs olunanda o söhbət gəzirdi. O toyda ermənidən cüya 3 nəfər işləş edibdi. Biri Sağşa, biri Qara Qaryan, bir də növbətçinin adını, üçüncüsünün adını bilmirəm. Toy harada olub cüya ki? Cüya hərəsi toyda, bəli. Toy harada olub toy? Tər-tərdə bu Vadə xanım bayağı toy söhbət elədi. Ermənilər deyə o boyda səhərədə keçiblər, minalanmış sahəni, nə bilim o kameraların altında gəliblə toya, hə? Bəli. Sağşa, Qara Qaryan, bir də digər bir şəxs oldu, 3 nəfər oldular orada toyda. Hərəsi 1000 dollar pul yazıbdı toya. Prosto maraqlı məqam bir sansızı, Qurban bəy. Onlardan nəyə görə bir nəfər kameraya düşməli? Kimi? Həmin o toyda işləşirin ermənilərdən, Sağşadan, Qara Qaryan, Valdə xanım cavab verəcək, əlin qaldırıb. Valdə xanım, buyurun. Qurban bəy. O səhvəsi açan sat oldu, 651 var, dəniz pişikləri deyirlər. Yəqin ki, o dəniz pişiklərini o ermənilərlə əlaqəsi var ki, bu məlumat ola bilir də. Nə cür o məlumatı mən bilmədim, Valdə xanım bilmədi, digər bilmədi, Tərtər rayonu yaşayan hansı əhalidən biri bilmədi, imenli bu məlumatı sat bildi. Belə çıxır ki, sat da erməni işləyir də, hikməti sağ əldə o da. Yox, o toya gələn erməni məsələsi Valdə xanım, subut oldu mu, göstədiblər mi? Deməli, gəlir toyda, tüm toy çəkilir əvvəldən axıra. Deyirlər ki, gətirin, deyir, gətirin, göstərim. Anara o qədər Allah verir, İvanar Röstü, o qədər işgəncə verirlər ki, deyirlər, deyir, gətir, göstərim. Bizim o kəndin hərbiçilərini toya görə hamısına ölümcül işgəncə veriblər. Qolça, hə, toya erməni gəlir, qolça ki, Allah verir, İvanı, kameranı gətiriblər. Bütün kəndi yığdılar, aşbazdan belə apardılar, mərmlərdən belə danışdılar, şagirdlərdən belə danışdılar. Axırda toy kasetlərini aparıb, Qurban mərmi, toy kasetini, dayısı, Allah verdiyi və anarın dayısı deyib, deyib, bu deyir məni. Təsəvvür eləyin, ha, deyib, erməni budur. Durub, kişi mura, şey, toyda durub, hərəni toz deyirlər, bilim, arzularını bildirirlər. Mənim bacım oğlu falan danışı deyib, və deyirsən, erməni deyir, nə var, öldürürsünüz, deyib, deyirəm, erməndir dana. Öz dayısına toyda. Alır əlinə rumkanı belə sağlıq deyəndə, deyirəm, deyirsən, erməni deyir, nə var, bir də öldürürsün, nəfəs almaq üçün deyirəm də. Başa düşürəm, sizin bu dediklərinizi özür istəyirəm. Sizin bu dediklərinizi məhkəmə zallarında müzakirə eləyiblər, yəni hakim də bunu bilə araşdırıblar bu dediklərinizi. Qurban bu söhbətlərə bir yaxşıdır burada. Bu uşaqlar bizim kəndi uşaqlarımızdır. Bizim şəxsə mənim qaynım müəllimidir, qaynımı aparıb danışdırıblar axı. Şagirdləri aparıblar axı, bizim kəndə nə divan tutublar. Nəysə, dedi ki, istəyirlər bunu mal alasına üstün gəlməsinlər. Mən toyda belə hərbi məhkəmədə suallar verdim. Dedim, hara qaçırsan, dedim, Allah verir Rusiq, demirdin, anar üzümə durun, mən öl toya dedi, erməni gətirmişsən, onda başladı ifadəsində yazmışam. Ki, hə, anar dedi, hətta Ağazadə Elxanı güya ki, erməni pul veribdir, Allah verir Rusiq gətirib Elxana veribmi? Sonra dan dedi ki, yox, güya ki, Elxan deyib, anara vermişəm, 2000 dollar pul. Ağazadə Elxanı ermənidən pul almışam adı ilə, adı ilə o qədər ağır işgəncələr, Hikmət Həsənov şəxsən üstündə durubdu. Mehman qardaşın oğlu Nasifin gözünün qabağında Hikmət Həsənov
şəxsən Ağazadə Elxanı 3 dəfə pul götürdürübdür. Əl yazmasını oxumuşam. Mən özümdən heç nə demirəm. Neyini 3 dəfə? Onu işgəncələrlə öldürdürübdür ki. Hikmət Həsənov. Neyini 5 dəfə dedi, başa düşmədim. Siz nəsə dediniz, mən eşidə bilmədim. Tez-tez danışırsınız. Dediniz 3 dəfə neyini Hikmət Həsənov onu? Hikmət Həsənov. Bax, mehmanın oğlu Nasib Turvax 20 iş verilibdir, Nasib. Onun gözünün qabağında 3 dəfə putulkuyu otuzdurubdur. Hikmət Həsənov, şəxsən özü. Mehman Hüseyin olan ikisini eyni vaxtda. Nasibə tərəf gələndə Nasib deyirdi ki, mehmanın oğlu Nasib 20 iş verilə. Deyib, nə deyirsən, qol çəkirəm, məni eyniləmə. Hikmət Həsənova, barmaqların qırıb Hikmət Həsənov onu. Zadından vurubdur, görsətli şəklini də görsədir atası onu. Stolun üstünə qoyubdur, o vurduğu nə çubuğudursa onunla barmaqları qırıb, barmaqları əyridir bu saatı. Hikmət Həsənov Nasibin. Bu günləri o Hikmət Həsənovun şəxsi mirzəsi vardı, Şamuradov nədir? Bir telekanala deyirdi ki, belə şey olmayıbdır. Olmayıb, qoyub. Gəlin bugün... Qoysun ortaya, biz də subutdan deyirəm. Mən deyirəm ki, bax, buradan deyirəm, həmişə deyirəm. Gətir, bircə faiz, bir faiz. Bu 1800 hərbicinin bir dənəsinin elədiyi səhvi qortuya. O uşaq-uşağa bir qapaz vırıb yox. Xəyanətinə bir faizin qoy ortuya. Buyursun, mən buradan deyirəm, çağırsın gəlirəm, Tofiq Şahmuradov. Bu yığdığınız hərbicilərini, bütün Azərbaycan o prezident aparatına məsul məmurları var, oturub o stolar, zant edib, milyonlar yığılanlar. Hamısına deyirəm, baş prokuror, daxili işlər naziri, prezident aparatı, 1% bu hərbicilərin bir dənəsinin xəyanətini sübut edin. Biz 21-ci əsrdə yaşayırıq. Yoxsa mən deyim, mən Hikmət Həsənovun xain olduğunu buradan deyirəm. Hikmət Həsənovu hələ orada saxlayırsan, əgər. Hikmət Həsənov hələ dünən Ramin Ayr onu dedi, 2016-cı ildə aprel döyüşündən sonra, bilmirək dedi, may ayının dedi deyəsən, 2 ay ondan sonra postu boşaldıqdı. Hikmət Həsənov, niyə boşaldıqdın, tər-tər etmə niyə verəcəkdi? Və yaxud mənə zəng yerik deyən əsker dedi, oradan denən hələ adımı denən, lazım demə, lazım olsa deyəcəm özüm üçün. 22-ci ilində 2017-ci ilin may ayında bizim balalarımızı yıxıb, o döyüşən oğlanları ki, yığdı, bu vəziyyətə saldı, çıxartdım postdan. 22-ci ilində mən buradan deyirəm, araşdırılsın. Hikmət Həsənov, niyə sən 22-ci ilində 2 gün tərtər zoranı bütün postlarını boş qoydun, bir nəfər o zəskər qoymadın? Tərtəri erməniyə vermək istəyirdin, eləmi sonra deyəsən ki, bu hərbici, bu yayıldı, qurban məlum, bu deyildi. Bu uşaqları yox, bunların üstə qoymaq üçün onlar tərtəri vermək istəyirmiş. Mənə bu barədə, Valide xanım, üzr istəyirəm, bir dəqiqə diqqətlə qulaq alsın. Bu müzakirələr biz başlayandan sonra... Deməli, indi bu dəqiqə Zaqatalıdan da anlar adlı bir qardaşımızla geriydi, qoşula bilmədi, nəsə kamerayla aça bilmədilər, 2-3 dəfə mən cəhd elədim. Respublika müxtəlif yerlərindən, tədə Naxçıvandan belə, zərər çəkənlər zəng edirlər, elə şeylər danışırlar ki, qulaq asma adam üçün çətindir. Və şəxsən sizin dediyiniz bu məsələ ki var, tərtərin ermənilərə verilməsinə hazırlıqla bağlı çox ciddi rütbəli zabitlərdən məndə dəqiq məlumatlar var. Onlar öz səsləri ilə mənə atıblar və bir məsələni gözləyirlər ki, Həsənov, Hikmət həbs olunan gün çıxıb efirə, açıq şəkildə deyirlər ki, qurban müəllim, biz bunu səsimizi yaysan, bizi həmin gün öldürəcəklər. Amma biləsiniz ki, mən buradan Həsənova da istəyirəm, mesaj göndərəm. Bizdə kifayət qədər artıq sübutlar var. Siz bundan sonra kimi öldürürsünüz, öldürün. Gez və ya tez, Hikmət Həsənov, sən də, sənin quldu, satqın, xain dəstən də, Məhkəmə qarşısında duracaq, sizin qaçmaq yolunuz yoxdur. Əgər siz zabit ki, ölmək istəyirsinizsə, sadəcə olaraq özünüz başınızda bir güllə vırıb ölə bilərsiniz. Amma mütləq cavab verəcəksiniz, törətdiyiniz bu əməllərə görə. Sizin əməlinizdə vətənə xəyanət cinayətinin tərkibi var, bu uşaqlarda yoxdur. Siz bu günə qədər bir dənə olsun sübut ortağa qoya bilməmişsiniz. Siz bu günə qədər bir dənə kadr ortağa qoya bilməmişsiniz ki, güya hansısa Azərbaycan əsgəri zabiti, hansısa əskəri və zabiti erməniyə satır,
onunla cinsel əlaqədə olur, videoya çəkirlər və bunun da müqabilində hansı Azərbaycan əskəri nəsə eləyib, bu günə qədər bir dənə də olsun fakt yoxdur, sübut yoxdur. Amma sizin vətən xaini olduğunuzu sübut edən 1767 əskərə işgəncə verilməsi var. Qeyri-müəyyən sayda əskərin, zabitin qətlə yetirilməsi var. Kimlərin isə 2-3 mərtəbədən asfaltın üstünə atılaraq öldürülməsi var. 3 nəfərin diri-diri ekskvatordan bastırılması var. Kimlərin isə xayasından, damağından, bədəninin müxtəlif yerlərindən elektrik cərəyanı verilməsi var. 10 dırnağının 10-u da, bəzən 8-i də çıxarılan, sonra da yerinə duz bastırıb elektrikə verilən yüzlərlə əskəri var, zabiti var. Sizin vətənə xəyanət etdiyinizi artıq bu sübutlarla biz otağa qoymuşuq. İcazə verin, Validə xanım, bugün bizim yeni bir qonağımız var, Gülnaz xanım Orucova. Gülnaz xanımı da dinləyək, onun da oğlu şəllənib, həbs olunanlardandır. Nəsə, Validə xanım, vacib sözü var deyirsən. Buyurun. Baxın, qurban. Buradan deyirəm, yatanda o yatmağa qıymadığım balamı öldürüblər. Amma baxın, bu gün mən nəyə sevinirəm? Baxın, görün nə deyirəm, qurban məlum. Deyirəm, nə yaxşı mənim balam tez ölübdür, o bir işgəncələrə qalmayıbdır. Görün, bütün həyatımın mənası olan balam əlimdən alıblar. Amma o proseslərə qalmayıb, 2 sutkanın içində ölübdür mənim övladım. 2 sutkanın, bir nəfər olsun bugünkü günə qədər. Deyən yoxdur, mən bu adamı gördüm. Qarşıma çıxan da yoxdur, qoy danışsın. Görün, bir ana görün, nəyə sevinir? Gecə gündüz ağlayıram. İnan, heç bir şey, həyat yoxdur, heç kəsən danışmaq istəmirəm. Hər şeyə son qoyub, bircə bu işin dalıqda düşmüşəm. Amma yenə büyün nəfəs alıb yatmaq istəyənə deyirəm ki, ilahi, nə yaxşı ki, ilci, üçüncü, dördüncü, o biri proseslərə qalmayıb, tez ölübdür. Həkim hətta ekspertsə dedi ki, yəni ki, elçinə putulqa olmayıbdır, nə yaxşı elçini zorlamıyor, nə yaxşı elçini putulqa... Demirəm, bunların hamısı bizim balalarımızdır. Amma görün, bir ana həyatının mənası olan balasını itirib nəyə sevinir? Hansı dövlətdə yaşayırıq biz? Hansı ölkədə yaşayırıq biz? Öz dövlətimizdir bu. Qurban müəllim, bu bizim öz dövlətimizdir mi? Bu bizim öz bayrağımızdır mı? Bunlar bizi çoxdan satıb, qurban müəllim. Hikmət təsavvurlardan qarışıq, Nəcmətə Sadıqovlardan qarışıq. Dövlət də bizimdir, bayraq da bizimdir, amma... Bizim aklımızdan gözümüz yoxuq. Üstündən də suyu çoxdan içirlər. Niyə işitmirlər bizi? Bu qədər, daha nə qədər dəlil sübut lazımdır ki, əgər İlham Əliyev bizi satmayıbsa, bizə cavab versin. Yıxsın, razıyam, günahımız varsa bizi də otlasınlar. Amma niyə cavab vermirlər bu üç ildə bizə? Hələ bugün də susurlar, niyə susursan? Niyə susursan? Deməli, burdan belə çıxır ki, mən elə bilirəm ki, qoy deyim o sözümü deyəcəm, qurban müəllim. Hərdən məndə iki fikir üstündə biri belə çıxır, deyirəm ya bunu, bu ikisinin arasında qalmışam, tam dam eləyə bilmirəm Əliyevlərlə. Ya bunu Əliyevlərə qarşı eləyiblər, ya Əliyevlər qəsdən bizi satıbdır Rusa erməniyə, içərdən bizi məhv eləyibdir, yoxa çıxartmıb, bir dəfə Əliyevlərə dilən deyən olmayan mən Azərbaycanlıyam. Bax, bu iki yolun arasında qalmışam, mən bunu hələ aydınlaşdıra bilmirəm, mən öz fikrimdə bu. Bunu buna qarşı eləyiblər, yoxsa bu xalqa qarşı eləyiblər, bu xərqə şəbənin başında duran İlham Əliyev özüdür, Mehriban özüdür. Bax, bu ikisinin arasında qalmışam mən. Bu da, bunun bu gedən verişdən sonra haqqın yanında durası olsa, biləcək ki, bu xəyatət kursu buna qarşı olub bu. Yox, durmasa, həqiqətən də bunu, bax, bunları saxlayan, bu hikmət təsəlluları, bu nəcmətə saxlayan, mən gətirməmişəmi, sənin yanında durub xalqa şikayət eləmə ki, bunlar bu işi görür, sən yekədir, kökətmirsən, xalqa acından qırmırsan, onları milyoncu dünyanı satın almağı sənin yanında, sən qoymuşsan o vəzifiyə. Bu xalq da sənindir, bizi qoymaq üçün sən almışmışsan, hər bir Azərbaycan vətəndaşına borçlusan, cavab verəsən bizə. Ya kimin yanında durduğunu biz görəcəyik, hər gün şaya yayılır, hikmət təsəvvürlər artıq iş gedir, tutur, artıq nəzarətdədir. Üç ildir bu sözləri eşidir, iddia bu sözləri keçmir. İş görəsən, eşidəcəyik ki, bütün hamının hər yerdə kasıbların qoymu övladıdır hər bir olan, hikmət təsəvvür içəri girəndə biləcəyik ki, həqiqətən sən xalqın yanındasan, yoxsa bu cinayət dəstənin yanındasan. Buyursun, Gülnaz xanım, danışdın.